Salam Mirazər müəllim. Salam bəy, necəsiz? Çox sağ olun. Bugünkü sərgidən nə başınız çıxır? Dostumuzdur, bizim bir yerdə vaxtıyla oxumuşuq. Nazim Şahın sərgisidir, gözəl rəssamdır, özünə tələbkar bir rəssamdır. Mən deyərdim ki, Nazimin yaradıcılığında çox maraqlı nüanslar var və o nüanslar ilbəil özünü göstərir. Və mən çox şad oldum ki, yenə də vaxt tapdım, gəlin bu sərgiyə diqqət baxım. Çünki bu onun işlərində həmişə nəsə bir yeniliklər var. Hansı ki, rəssamlar ümumiyyətlə işləyirlər, çalışırlar, amma bir də görürsə, rəssamlar belə Florodilsə ilişib qalırlar hansısa bir xəttin üstündə. Nazimdə o şey yox, Nazim hərəkətləri. Mən Nazimə arzu edirəm ki, hər zaman belə bir hərəkətlər olsun, hər zaman irəli getsin və belə gözəl sərgilərlə bizi şad etsin. Çox sağ olun. Mirazər müəllim, Nazim müəllim eyni zamanda şairdir. Onun şairliyi hiss olunurmu? O şairliyi haqqında mən heç nə deyə bilmərəm, əfsuslar olsun. Çox az nəsə eşitmişəm. Mən ancaq bir rəngkar kimi, bir qrafik kimi, rəssam kimi o haqqda bilirəm. Yəni, onun üçün üzürlü hesab edirəm. Üzürlü hesab edirəm. Mirazər müəllim, bizim jurnal Tanış Olaq jurnalı adlanır. Yaxın planlarımız haqqında danışsaq çox gözəl olar. İnşallah. Yaxın planlar işləyir idi hələ ki. Çalışırıq. Gələcəkdə sərgi olacaq, amma yəqin ki, burada yox, amma olacaq. Sağ olun. Çox sağ olun.